Salam qızlar, necəsiniz? İnşallah yaxşısınız. Biz de şükür yaxşıyıq. Bugünkü bu videom biraz farklı video olacaq. Aslında bugün siz bir vlog, dünənin vlogunu izləməliydiniz. Ama neyse, yubandı. Mən de en yaxşısı dedim ki, onu saxlayayım, səhər paylaşım. Bu videonu bugün paylaşım. Bir qısa video olacaq. Sizi bir nəfərlə tanış eləmək istəyirəm. Onunla tanış eləyəcəm. Yani qısa bir video olacaq. Ülviyə adında bir bacımızdır, çox şirin dilli. Əslində biz Şəki ləhcəsinə Nətəvandan qulağımız alıb, ondan tanımışıq. Onu da sevmişik. Bu bacımızı da izləyən kimi elə anladım. İndiyə qədər əslində biraz çətini çəkərdim yeri gəldə ləhcələri ayırd etmək. Amma Nətəvan sayəsində yalnız Şəki ləhcəsini uje tanıyıram. Həmən bilirəm ki, Şəki ləhcəsidir. Çox özü gözəl. Dili şirin, ləhcəsi şirin, çox da geçen bir vloglar paylaşır. Mən onu sizinlə istedim, tanış edeyim. Bilirəm ki, girib mənim üçün bəlkə dəstək olasınız, abunə olasınız. Amma özünüz üçün davamlı baxarsınız elə bir kanalda. Həqiqətən də öz axarı ilə gedir. Bir baxarsınız ki, bir 5-6 dənə, dinməz bir 5-6 vloguna uçub baxmışsınız. Yemək resepləri də var. İstəyən, sevən yemək resiplərindən də faydalana bilər həqiqətən də. Yəni onlar da ayrı bir şəkildə də paylaşılıbdır. Vlogların içində də var. Amma ailəvi videoları çox maraqlıdır. Çox xoşuma gəldi mən onunla tanış olanda uje vlogları ilə. Axarı ilə getdi. Bir baxdım ki, nə bilim, bir 5-6 dənə videosuna baxmışam. Bir dənə çox maraqlı bir vlogunu da burada linkini yerləşdirəcəm. Kanal adını da buraya bir şəkil olaraq siz görəsiniz. O kanala daxil olarsınız. Ya çerez link, ya adını yazarsınız. Ən yaxşısı burada yorumlarda linkini paylaşacağım. Ora üstünə vurub o videoya gedərsiniz, izləyərsiniz, abunə olmağı unutmarsınız. Çünki həqiqətən də bəzən çox haqsız olunur bu YouTube'da. Həqiqətən də yəni YouTube'un özü çox haqsızlıq edir. Bəzən həqiqətən də baxırsan ki, çox dəyərli kanaldır, çox yaxşı kanaldır, vlogdur, normal. Yəni sana yatandır da, yəni normal vlog çəkir. Amma bu YouTube indiyə qədər niyə qarşımıza çıxartmayıb bilmirəm. Bazımız da öz axarı ilə getməyə, yəni çalışır ki, yəni özü dama-dama getsin, amma dediyim kimi bəzən biraz paddeşka lazımdır, bir-birimizə dəstək lazımdır, biraz bir-birimizi biraz önə itələməliyik. Çünki tək başına, nə qədər istəsək də mümkün deyil tək başına heç bir yerdə, yəni tək bir şey irəliləmə çətindir olduğu kimi, burada da elədir. Ona görə də bizim də dəstəyimiz lazımdır. Mən belə başa düşürəm ki, videoları ilə də biraz uzun müddətdir çəkir. Bilirim də, yemək kanalları biraz çox da belə izlənmir. Ona görə bəlkə də ilk vaxtlar çox cəzb olunmayıbdır, çox izlənməyibdir. Amma vloglar da paylaşır içində. Çox maraqlı vlogları da var. Yəni siz ona dəstək olun, abunə olun. Tezliklə kanalını da biz də tanıdaq, irəliyə aparaq. Məncə siz, yəni mənə görə getsəz də özünüz üçün də baxarsınız, özünüz üçün də maraqlı olacaq. Həqiqətən də axarlı, davamlı, heç sıxıcı olmayan bir kanaldır. Özü də çox şirin, gözəl, üzlü bir bacımızdır. Cavan ailədirlər, ailəlikcə, yoldaşı, uşaqları, hamı da var vlogda. Yəni, yaxşı vloglar var. Deməyim odur. Nəysə, inşallah sözümü yerə salmarsınız, inşallah gedərsiniz, dəstək olarsınız. İrəliyə gedərik hamımız bir yerdə. Gedin, izləyin, peşman olmayasınız. Bilirsiniz ki, yəni mən elə belə bir şeyləri önərmirəm. Sağ olun.